Sen iste bu gece. Yorulma bu gece istemekten. Ama nece istiyorsan. Çalış sındır kalbini bu gece. Sınır kalbin iste. Sınır kalbin Allah katında hürmeti var. Sındır bu kalbi, sınır kalbinle danış inan Allah'la. İstiyorsan Allah'ın evini ziyaret edersen git Kabe'ye. Allah evinin qonağı olmaq istəyirsən, get Kəbə evinə. İstəyirsən qəlb evinin qonağı Allah olsun, bu qəlb sınan kimi Allah bu evin qonağı olur. Allah özü deyir, ana ində münkəsir edə qulubihim. Mən sınıq qəlblərin içində gəl. Qəlb ki sındı Allah olun, o evin qonağıdır. O qəlb ki sındı, belə qəlb əldə elədim bu gecə, bu qəlbi, sınıq qəlbi gələlər səndən istəyələr. Deyələr, bu sınıq qəlbi ver mənə, abad bir dənə dünya verim sənə, bu sınıq qəlbdən abad dünyanı dəyişmək. Bu qəlbin qədrindir. Bir qəlb ki, onun qonağı Allahdır. Bir qəlb ki, o qəlbi ziyarət edən mələklərdir. Mələklər ziyarət edir. Çalış vuruş bugün bu qəlbi sınıq qəlbdən Allahla razı niyaz elə. Allahla danış. Elə bir qiyamətdə durmusan, qəbirdən qaldırıblar. Bir qiyaməti biraz fikirləş, ondan sonra Allahla danış. Qiyamətlə bu gecənin nə fərqi var ki? Bir dənə fərqi var, o da budur ki, Əl-yom nəxdimu alə əfvahim, qiyamət günü ağızlar möhürlənir, danışa bilmir. Fərqi budur ki, bu gecə ağız möhürlənməyib, bu gecə çağır ki, Allah'a. Fərq budur. Allahla danış bu gecə. Eşqivi elan elə Allah'a. Mən sevirəm sən. Sevməsəydim, gəlməzdim bu gecə bura. Mən gecə gəlmişəm bura, sənlə gəlmişəm razı niyaz eləməyə. Düzdür günahlarım çoxdur. Mən bunu bilirəm, bilirəm. Bunu başa düşmüşəm. Düzdür elə də əməlim yoxdur, bunu da başa düşmüşəm. Amma gəlmişəm. Qəlb bilirsən nə vaxt sınır? Qəlb o vaxt sınır ki, insan görür ki, heç bir əməli yoxdur. İbadəti çox azdır. Sonra da bir dənə baxır günahlarına, günahları dağ kimi görür. Ondan sonra bu qəlb sınır. Qəlb elə sınır ki, ibadətin çoxluğu gözündə böyüməsin. Nə qədər ibadət elədir, dünən azdır. Nə qədər edirsəndən azdır. İlahi, sən verdiklərinin müqabilində o qədər azdır. Sən verdiyin neymətlərə baxıram, elədiyim ibadətə baxıram. Bu ibadətlər hara, neymətlər hara. İmam Səccad razı niyaz edir Allah'a ilə, deyir, İlahi, sənin bir dənə neymət və şükür eləmək istəyirəm, iki dənə neymət və ehtiyacım var. İstəyirəm deyim, bir dənə neymət və istəyirəm deyim, şükrən lillah, neynə deyəcəm onu, dilimlə deyəcəm onu. Bu dil bir neymətdir, bu kəlməni ki, mən deyirəm şükrən lillah, bunu da sən mənə nəsib elədin. Bu da iki neymətdir, sənin bir dənə neymət və şükür eləmək üçün iki dənə neymət və ehtiyacım var. Mən sənin hansı neymət və şükür eləyim? İntə oddu ni'mət Allah və la tuhsuha. Allahın neymətlərin saysız, neymətlər qutarmaz ki, qutarmaz, say qutarar. Bu cür nə görək bu gecən? Heç nəyim yoxdur, gəlmişəm. Əli boş gəlmişəm, ibadətdə yoxdur, azdır, çox azdır. Sənin verdiklərin müqabilində mənim elədiyim ibadətdən nədir ki? Heç bir ibadətim var, öyünmə. İbadətin azdığın gör, günahın çoxluğun gör. Qəlbinlə bu gecə münacat. Gecənin halı belə olsun, bax, belə bir qəlb. Ondan sonra gör Allah'ın olur. Biz bəndə olsaydı Allah'ımız, Allah'dır da. Bu gecə belə olacaq. Bu gecə nə qədər günahın var, bir-bir yada salgınan. Özün tək otur, heç kəsinlə işin yox. Elə bir qiyamətdən səhnəsidir. Oturmuşsan, yalvar ki, o gözündən bir gilə ki, yaş düşdü, and olsun Allah'ın birliyinə, mən deyirəm, görün nə söz deyirəm qədər gecəsi. O göz yaşı şəfayət edəcək qiyamət səni.
Mənim sözüm də ölpəyə hədisdir bu deyir. Qiyamət günü bəndə gəlir durur Allahın dərgahında. Allah deyir bunu aparın cəhənnəmə. İndi bunu aparırlar bu naümüddir. Birdən bir dənə kibri deyir ilahi Rəbbi. Bəli sözüm var sənə. Kibri danışır. Kibri danışır o gün. Nə deyir? Deyir ilahi mən bir dəfə gördüm sənin xofundan bu şəxs. Gözündən bir gilə yaş döküldü yerə. Süzüldü, mən onu gördüm. İlahi, indi sən bunu aparırsan cəhənnəmə. Allah dediyandır. Bunu aparma. Mələklər baxır, təəccüb edir. Deyir, bu o şəxsdir ki, buna bir dənə kibriyi şifayət elədik, apardılar bunu cənnətə. Qədrim bu, yaşlarım. Qəlbin qısındı, heç gözündən yaş gəlmədi belə. O ki, qəlbində ki, narahatsan, ilahi və Rəbbi deysən, bu qəlbin qədri bil. Bu gecənin qədri bil. Bu gecə münacatdır. Hey yad elə, hey danış, hey münacat elə, hey ya Rəbb əl-aləmin. Bu gecə Mövlan Əli gecə baxırdı köyə. Hey baxırdı. Dün bilirdi. Bilirdi. Uhud müharibəsindeydi. 70 nəfər şəhid oldu, bu şəhid olmadı. Əl-Əl-Əslam şəhid oldu. Gəldi Peyğəmbərin yanına, dedi, ya Rasuləllah, dedi, bəni. Dedi, bəs mən şəhid olmadım. Ağa, bəs mən demişdin şəhid olacaqsan, bəs mən niyə şəhid olmadım? Ya Rasuləllah, mən şəhid olmaq istəyirdim, amma bu mənə nəsib olmadı. Ya Nəbi Allah, dedi Əli, bəli, sən də şəhid olacaqsan. Dedi Əli, bir dənə söz deyim sənə, dedi bəli. Dedi, o gecə ki sən yatağda olacaqsan, can yatağında, necə səbir edəcəksən? Həzrət ondan danışmaq istəyirdi, bilirdi nə deyəcək. Dedi, ya Rasulallah, məgər o gecə səbir gecəsidir, yoxsa şükür gecəsidir. Mən o gecə məşuquma qovuşmuram. İlahi, mən o gecə məşuquma qovuşuram. Ya Rəbbəl aləmin, sən mənə dinən, ya Rasulallah, sən mənə dinən, sən necə şükür edəcəksən, mən sənə deyim. O gecə Mövla Əli evindən çıxır. Aləm qan ağlayır. Aləm istəmir Əli geçsin o yolu. Qapıdan çıxanda qapıda olan bir dənə mismar yapışır Həzrətə. Elə bil o mismar da istəyir üçün Əli hara geysin. Qazlar düşür qabağına, qoymurlar Həzrətə geçsin. Amma Həzrət gedir, məşuquna qoğuşmağa gedir. Bu gecə belə o. Bu məscidin adı Xanım Zəhradır da. Valla bir söz deyim, daha gəlib deyim. Heç zərrə şəkkələmə xanım bu gecə baxmır bura. Zərrə. And ola Allahın birliyinə zərrə. Şəkkələm. Ya zərrə. Ya zərrə. Zərrə. Zərrə, bu gün Əlinin gecəsi damla sənin adın gəlir. Mən heç vaxt cürət edib ana deməmişəm, Allah and olsun. Allah deyirəm, Allah, heç vaxt nə qədər xidmət eləmişəm, dökəc deyiləmişəm, bir dəfə ana deməmişəm. Amma burada oturan balalarım var, sənin balalarım, sənin balalarım. Bir bu qəlblərə bax ki, mən xanım, sənə canımız fəda olsun. Zəhran can sənə fəda olsun. Bu gecə Əli dolu gəlmişəm, Əli boş gəlməmişəm. Günahlarla gəlmişəm. O qədər günah var, artıq hərdən otururam, günahımı sayıram, deyirəm, bu qədər günah olar. Xanım, amma sənə təvəssül edirəm, Əli can sənə təvəssül edirəm. Bu gecə belə abu hava ilə dua ilə müracaat elə. Bilginə xanım baxıyor, nə qədər günahım var. Bu gecə danış ginan, yad elə ginan, vallaha. And ola Allah'a, yad elədiyicə Allah deyəcəksindir. And olsun Allah deyəcəksindir.